Kanala abone olmağı ve bildirişler açmağı unutma. Burad, evi əsas evə qayıdaq. Mənim silahlarım yoxdur. Oy bilə, mən bir dənə şey aldım qorxudan. Qəşəng silah aldım buradan. Gəldiyim yerə dedim da gəlmişəm. Aa, bax, mən də ora gəlməliyəm. Oranı nətər düşdün? Öldüm düşdüm, burası öldüm düşdüm. Ha, bu xiyar xana bildim. Magazin. Ne qəşəng. Tak. Klassik beyzbol. Tak, satmaq lazımdır. Gəl baba, bu poxu sataq sənə. Oranı düzəldə bildin də sən, hə? Hə, düzəltdim. Kofen də sağ sataq, siqaretlər də sağ sataq. Titanı sağ satmayacağım, pox yeyirsən. Aşidər satmaq lazımdır. Siqaretdir, kofe, zat da onlar elə bir əşyalar imiş. Təbii ki, mən onları sən satmırsan onları. Ey, olmalı saxlayırdım arasından bir-iki dənə. Atağa, 2000 neçəyə pul var? Bilmirəm, satım, satmayım hamısını. Mən bıçaq aldım yolda ondan. Atasla nə bıçağı deyəsən? Yox, yox, istifadə edirsən. Mənim dənə beyzbol sopam var bu dəqiqə. Adını qoymuşam. Sat. Adını nə qoymuşam? Nə qoyma adını? Necə qoyursan ki? Hala atmırtlaşıram. Yoxdur elə şey. Fəxrəddin qoy. Vsyom, Fəxrəddin oldu. Gəl. Gözdə. Gəl, gəl. Haradasan? Aa, mənim bir dənə zəif silah ehtiyacım var, çünki iki əlimdə qəşəydir. Buna bax, əlimdəkinə bax, beyzbol sopasına. Baxın. Şuruplu zatdır. Aldın onu? Aldım da, gücləndirdim də, indi 4 dəfən təmir eləyə bilirəm. Anə, ilə gücləndirə bilirsən? Ala, F6-nı vursan silahın üstündə, ver oradan. F6-nı görmürəm mən burada. Koleksiyon eşyalı. What? Haaa. Bildim, bildim. Disko ne eləyə bilərəm, amma ehtiyacı yoxdur. Gəl sən. Xəbərləmədən gedib deyə gəlir sonra. İstədim bu iki binaya çıxın, bəlkə loot tapam, sonra dedim ə, kimdə loot deyəm? Kim nə lo? Sən. Bir dəqiqə, sən paltar dəyişmir, yox. Qutmam, səhər görüb qorxdum. O, nədə belə girmək olmur bura? Taparıq. Girərik. Ətər daşıq keçdiyə buna bax, ətrafında kuru qatlığı. Sən öl. Ay səhət cümdür olsun, nədə bu bilə, Amerikan bazası da nə idi? Zombilərin orada partisi var, ona bax. Amıq, bu nədə beləsə, ver daxil mənə bura. Qabaqda, gəl bura. Bir də ki, biz oraya niyə görə girməyə çalışırıq ki? O, rescrup izdir. Aa, əsri qurtar. Xilas eləyək kimi neysə. Ə, gedə eləyək, yazıqdır. Öləcək yoxsa, hə. Bəyəq eləmədik, qoz qoymadım, öldü. Adamlardan xilas eləyək heç kim deməmişdi. Ay, bağışda zombilər azada bax. Adamlar niyə belə döyüşdür?
Çok güçlü dövüşürler ha. Sen adamsan, sen niye böyle dövüşürsen? Sen öyle, oy bile manyak oysuz. Blok elemek ne terdi burada abi bir şey? Don't lan. Zombiler öldürme, bu yolda eziyet versin. Bir dakika, esirler niye yemirler ki zombiler? Əsrlər bizə saxlayırlar çünki. Uf, getdi birinin başı partladı. Təpihləşməyə bax. Uf, getdi başı. Nətər də. Payını aldım mı xiyar? A, bunlar ilk survival diet. A, öldüm. Yermişlər. Öldüm. Ay, mən yeməyə başlayır burada zombi, hə. Mənəm o. Acığımı çıxacam bu xiyardan. Qoymadılar, xilas eləyək. Blə, yazıq. Yetim. A, throwing knives götürdüm. Qəşək. Night club götürdüm, səndəkindən. Bağlı bıçağımı itirdim. Alaptana buradadır. Sen de? Diyesen. Exquisite short knife o. Ha ha. Al attım. Ta burada. Ta burada. Ha, davay. Niye atır ki sağlardan birini? Sen atırsan da. Sumkada yeri yok diyeceğim. Ne pis oldu ya, ne fiyaskodur brat bu, adam sağ atmağa gelmişdi güya. Xilas eləməyə, gəl, biyabr olduq bəsdə. Belə biyabrçı, həqiqə biyabrçı oldu ya. Gəl, bunların silahını götürək adamların. Əslində həy. O, bu var ki, geçək silah, bunu götürmək istəyirəm, niyə götürmür, bilmirəm, hə götürdü. Sumkada yer olmağı məsələsi var, gəl. Gəlin zombilər, gəlin. Benim sahamın ucağını keçirmiş. Kayf. Silahlarımın hamısı qəşəyi oldu qəşəyi olmağına. Prosta ki, o şeyimi itirdim. Neyi itirdin? Cır, tok vuranı? Haa. Hala o da məndədir. Haa, hala, hala. Qalsın, onun sahamısı məndə doldu. Öyle bu. Noobların necə? Macerası. Gel. Necə? Adı yer özde can var. Evden göz ölmedi daha can geldim. Tullandım bu şeyin üstüne. Aç sen. Geçek güzel damlarım. Gel çömeli öldüm. Yok ölmedim. O bile, sen dedin ama ha. Nefes korktun ama. Allah risk, sen de kabağına öyle şey çıksa böyle pişik gibi. Japon paltar giymiş biri. Ha. Bir Japon dilinde de orada Datti Bayezat kışkırmağın kalmıştı. Ay bile. Burada neyse ki tercih yine bir. Abi bunu satın. Burada çok babat lapatka var ama götür da. Öble. O prosa zombilerde vardı. Ay. Radyo görüyorum ama dersim çok. Radyo mu radyo değilsen ama radyo da elave. Ama bir şey diyeyim sen. Ben tezden bir yerde özüm Afrika vermeliyim indi. Ha. İçeri tezden girmeye lazımdı. Ne manada? Bura gel yanma, gel yanma kapatsın o şey. Burad, ben ölsem de ölmesem de Afrika vermeliyim. Sen gel radyoya. İçeri girmeyen bir yolunu tap, ben gelirim. Ha. Ha.
Görünür ki. Biz girəməyəcəyik. Biz girməyəm, yolunu tapmalıyıq nətərsə. Axtarıram onun yolunu. Hə, tapdım deyəsən. Nəsə o oyun ləzzətləmədi, yoxlaşdıyı. Bilmirəm. Niyə? İçərdəyəm mən, brat. Necə? Yol göstər, ey ulu öndər. Allah, turba var orada. Turbanın üstünə çıxsan, vışqa, turba nə idi? Şey, stolpa. Toku keçirməyin yolunu axtarım indi. Mən də bir dənə stol bu tanazım. Ana stolba tapdım, indi necə tullanım ora? Stolbanın üstünə çıx, hop elə, shift, şey, space ilə. Burad, hansı bu stolbaydı? Bir dənə bax, bu stolbaydı. Hərbi yoxdur, bir dənə stolp olmalıdır, qarşı tərəfdə. Bu çox uzaqdır axı. Hə, yox, bu yox. Öldüm day, sağ ol, hə. Bu tərəf, bura, bu tərəfdəki. Görürsən, bu yaxında axı. Allah, burada da öldüm, hə. Hə, nəyin yerində? Gördün, hə? Burad, tapdım. Tapdım, səhv gəlmişik. What? Əsaslandırım. Nə pis, durma onda, nə pis edə şey edirsən, o bomba alırsan. Okey, başa düşdüm. İndi daha aydın oldu. Abla zombi varmış. Mən deyirəm o kimin gəyirdisidir bayaqdan orada. Mən də gəyirdim deyirəm bunu. Aa, adam var imiş burada, Alexey. Sağal. Tamam, gəl danışaq xiyarla, gəl. Aa, nəsə təmir işləri gedirmiş burada. Zındır, indi deyirlər bunu. Aa, öldüm! Mən yatılın anmalı bura. Bacarmısan? Zorla deyil ki, brat. Ay, bülən, nora. Bu xiyar bayaqdan bir dənə taxtanı vurub cəldəmir burada. Gəl tez qutar, sən canım. Davay, babaş, bacarazsan, davay. Ay, yox. Gəl danışaq, hə. Ayni yaxmasın. You don't look like one of his crew. Oh, fine. I'll just radio back and tell Rise that you wouldn't let me through. What? Fuck. No. I didn't say that. You want to climb? Fine. Go. Go. Gördün kuzu balası kimi. Go. Dumdura bak. Go. I don't care who hears me. Ay bla, bunun sana pop survivor. Hala açarı verin də. Dondura bax. Açarı vermir, deyir climb eləmək. Ölmüşdüm ha. Ölmüşdüm az qala. Düşdün yerə. O da ayağın altına. Hala içərdə hə. Başının üstündə gəl. Mən çıxamıram axıra. Xiyarlar niyə hər yeri bağlayır? Mən o maraqlıdır. Yenə bağlayıblar ha, rahatsa. Qoymazlar ha, rahat iş görək. Mütləq parkur, bilət. Bəli, oyun parkur əsasında qurulub çünki ona görə. Baxam o parkuruna. Mən səni niyə götür görməliyəm, çəkil. Sağ olun, hə, azından bir dənə pilləkən. Nəcə mən, həcmə ilə bağlı gəlmirələrdə. Bircə dənə, ha, özdə. Dedim bir dənə və bir dənə. Onda da dedilər, əsiyə bəs. Bax, burdan sonrası problemdir. Bax. Nətə? Qoy bilə. Tapdım.
Hayda. Ne pisel adı ne? Ama bir yıxılırdım ki. Ne deyir? Umarım ne? Aa, yine başım gizlendir abi benim. Pis oldum. Tövbe tövbe. Demek ki düştün. Düştüm de düştüm, tezden kalktım. Daha kara tollandın. Kabellerden yiyeceğim. Ben bayağı kabellere tollandım, ben de çıkmadık. Ayy bile ayy bile. Senden ben bilen mi? Aa, bu oyuncu dal boy yaptı, sen öl. Buradan ara. Oradan çok maraqlı saldı hara. Of buratan. Oldu ya. Çıxdım da. Ayda bu Assassin's Creed'deki tullanış var ya burada. Əsəl onun yer var bu dəqiqə. Anı. Ha. Oyda. Tullanırsan və at, ölürsən. Assassin'ı sevənlərə salam. Yəni. Deyən nə var mı? Ara gedir. Özəllə ora getmədik. Hala yox, sana yandadır. Oranı da gelirdi, yaxşı. Maraqlı sualdı. Bence özümüzü atak buradan. Necə? Qaqan parkursudur. Ooo, parkur. Bayraq götürdüm. Parkur. Ne götürdün? Bayraq, sox götürünə bayrağı, ne indirəm bayrağı? Bayrağı! Dənəyə bayraqdan ötürü çıxmışdım. Bu bayraq dedi, deyirəm nə? Yəni, nə götürdü? Turn on transmitter. Ay bilə, aşağıda nəyəsə yandırmalıydıq. Nəsə bayraq götürdü en azından. Anı haradan yandıram? Transmitter olmalıdır, bax gör. Valla, pis bir şey görürəm burada yanan. Düşdü be, bir can. Tapdım deyəsən, tapdım. Tapdım. Demək ki, mən də gəlməliyəm. Yox, yox, açdım, açdım, yandırdım. Canım bir idi, o uğraşdı. Burada canım üzrünü artsayım mı? Artır, məndə artır öz özünü deyəsən. Ancaq 75-ə qədər artır, ondan sonra artır. Məndə 125-dir bu dəqiqə. Allah, airdrop da gəldi, aya, aya, airdrop da gəldi bəxtimizə. Ay, belə. Buradan özümü açsam görəsən nə olur? Haa, ne işitsənə? Yaa, bura düşməli sanki buradan ilk dən düşək. Hara düşməliyəm? Mənim gəldiyim yerə. Neynə? Nə? Vericiyi aç, onu da alıb. Şeydə, transmitter, verici şey. Açdım axı. Dana burada da açmamışsan. Açmışdım onu. Hey Kareem, second transmitter's up and running. Is it working? Kareem, do you hear me? Loud and clear. Aa, kəndirə düşsək bir dəqiqə düz dropa çatırıq ha. Düşək. Düşək. Davay. Bu tərəfə. Bu tərəfə gəl. Düşdü. Gözdə mənə skill verdi. Gözdə mənə qəbdən skill şey eləyim. Ha, gəl. Ümid edirəm gecdir. Allah, xiyar bıçağımı qaytardı. Biri öldü. Öldür deme, öldür deme. Böyle gelişle beni de öldürecekler. Abi de bıçaklamıştım özde.
Sağalt məni. Sağaldamıram. Sağalt, çox. Təhliyiblər. Sağalt. Mən sağaldardım. Sağaldamıram da iş arasında. Təhliyiblər axı qoymurlar. Sırazı şey. Mən sən divdən sağaltmışdım, divdən. Divin onun altındaydı. Sən sağaltdın. Abi bunlar nə pis döyüşür. Hey yox, rast qaçıb edirəsə bilirlər ki. Bura hər adam. Ya bu oyun öz istədiyi kimi oradan buradan yaradır. Ay belə bu niyə silahı dəyişdi öz özünə? Biri də öldü. Gəl sən can zombilərlə döyüşüm indi mən. Gəlirəm gözlə. Burada göstərişsə görmürəm amma. Onun üstündə sesi. Zombinin cırıq cırıq elədim başını. Buy. Səhv qurtarmaq adı ilə başqa birini tapdım. Gəl götür dropu burdan, gəl. Görürüm, bu mənası verəcək bu. Pul verəcək, gəl. Görsün. Təpəsdə dəyirsin, başqa şey verir. Mən səhv görmürəm, mən elə burdan sənin ağzından bunun yanına gəlmişəm. Hayır, burada sən gəl. Mənə flare verdi, flare nə inirəm vəbşi? Ha, portable save zone. Daşına bilən? Ha. What the fuck, how? Ma da maraqlıdır, ha. Gəl Rice'ın yanına gedək, gəl. Rice hanı? Bunlarda nəsə fərqli bir şey çıxmadı, silah kimi. Bilə, bir dənə medkitim qalıb. Gözdə. Məndə o da yoxdur. Şərəf yoxsun. Gəl ora. Gəl, gedək arxamca. Reis göstər yolu. Gəl. Reisin yanına gedir, elə qapazdır. Ha, Reisin yanına. Sonra öz evimizə qayıdıb droplardan əldə elədiyimiz poxu verməliyik. Nəsə bahalı bir şey verməlidir. Duxsula verməsin. Çünki verməsə indən sonra dropsa şey eləyəsək elə. Rahim? Rahim? Ay, tutdular, mən öldüm. Eşdim, hə, birinə kömək eləndə, o birisinə kömək eləmiş olduq. Ha, o birisi də sevindi. Bu nə oldu? Biri sıçırdı. Ataq biri sıçırdı. sağ ikən vərdişlər qalıb da bura. Niyə, görəsən zombi olanda sıçma olur. Onlar yenə də yiyir adam. Yidi yar sağzından qayıdır, tökülür. Yaxşısı ki arasa getməli də bura. Tak yoruldum, qoy dincəlim. Mən də yuxarıda dincəlirəm. Gəl. Tutulandım. Bir dənə ev var, xilas eləyək. Təbii ki, Murat. Xoşum gəldi. Prosta harda? O evlər bizə xeyri deyir, Murat. Ay, prosta harda namıq? Kırşada. Haa, məntiqli. How we can make it? Maraqlı sualdır. Mən burada balkonlardan dırmanacağım. Mən də hardansa dırmandım necəsə. Necə amıq? Oy, ölmüşdüm ha. Oy be, buna deyərəm. Hə,
Elə buna kırşadan da atmaq olar ya burada. Təpkiliyə təpkiliyə. Tabak düş, ay sağ. Kırşadan atıram, heç öldürmürəm, gəl. Aa, mən bura çıxamadım, sağdan tutun. Yan tərəfdən. Getdin, canım uçtun. Canım da getdi, yeyib. Bütün əsəblərim çorrandı, yeyib, canım da getdi. Davay, davay, rədd olun, bura bizim evdir. Davay, davay. Qonaq saat gözləmirik, davay. Sən də. Sən də. Keçəl arvatsan deyə hörmət eləyəcəm, davay. Uçtun. Uçtun. Qalx, ayağa. Qalx, qalx. Bak, gel görürüm, sen tələsirsən, gel. Oy, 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 çüştəmə, çüştəmə, çüştəmə. Dalxana qədər şey o, fantaziya yaşadır. Allah, gel, sən sağa saxlayın bu ikisini, təpkiləyərsən, ha, yox, çox uymuşlar. Davay, davay, uçdum buradan. İndi buradan necə şey deyim? Ə, vopşim, parkur, bildiyin filmlərdə kimi. Çoxum, mən baxmıram filmlərə. Babaş sağa saxlayıram bunlar ama təpiyimi öləcəklər bunlar. Ə, çıxamıram. Davam elə də oradan, davam elə. Düz gəlsin. Ay sal, orada da pilləkən. Ha bu iş. Ay pilə, ha tapdım. Ha indi heç bunları öldürmə, şeyə, kırşadan yerə sal. Gel, daha eğlenceldi. Niye ki pulunu götürürüm? Hala yok. Bak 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 kırşadan salacağım. Yönetir saat düşürler. Bayağıdan görürdüm Murat. Yaşa inanırım sana. Ben onun pulunu istiyorum. Sigaret verdi. Nasıl? Ram bağlamak olur. Bunlar ne çok geldi. Böyle yapıyor. At da bunlar var aynada. Ay söz geçti bak. Daha bilmirəm ama onurğasını qırdım xiyarın. Nə pis eləyir ya? Qəhvə. Ha. Şey, başqa? Yatmağa yerimiz var zato. Açdıq buranda. Taxtalar var pulsuz. Zombi statuyu götürdüm. What? Zombi işarəsindən oxşar bir şey nəsə, zombi oxşar. Medal mı? Zombi medalı, hə. O işte, biliyorum, buranın parkurunu keçməyə görə medalı dəyərdir. Burada iplər də var, ha, burad. Ha, iplər nə ilə girək? Dik, haqqız bu ip bizi aparacaq kimi görsənir. Oy, bülə. Ha, qəşə gəldim. Adam, adam. Getdik. Biri getdi zombinin. İkincisi getdi. Ay bilə arxadan biri kişilədi. O bilə nə qədər miymişlər, hə? Pardon, pardon, pardon. Qaqaş yaqın buradan rekə bulasılmış. Rahat, mən təhlədlər buna bir tərəfdən. Qaxarda qaxarı. İstəmirəm. Qaçan da var burada. Arada da lan. Oy bilə kimsə götümdən çişlədi. Ha bu, bu uğraşdı. Bu uğraşda götümdən kişdiyən. $3-4. Siz nəsiz sizə? Arda dolar. Aşağıdadır, adam aşağıdadır. Öldürməliyə ətrafdakı zombiləri. Hamısını, yox amına. Hə da, çünki bu tane bu xiyarın evini qurdalayırlar. Əgər. Gözüm aydın, bak bak bak. Allah canımı qoymuyorlar ey. Aa öldüm ey. Baba aşağıdasan. Evin içinde. Sen evin içindesin de.
Mən təhlillər. Mən döyüşürəm, bax ikisi ilə, ikisini birdən təklənmişəm. Mən orada 5-i təklif. Buna bak kızı başa aşağı alsın bura. Əhərdə diyor. Qalxma, qalxma, qalxma. Gəllər, gəllər bura. Hər tərəfdən gəllər özdə. Aaa! Ay, ay, yedə parso... Məzahir. Ay, yedilər! Mənə yedilər, mənə də yiyilər, brad. Ən yaxşısı başlarını partlatmaqdır. Silahım var, niye öldürmür bunları? Başları partlamır, sağ ve şeydi. Ne zor yapsam bu zombiden üstünde oturur açtı. Ne oldu, hani o zındır? Hala hani o tapmadı? Ay yok, o harda yok. Yüdü. Aa yüdü yüdü yüdü. Doğruşu bağı. Eşitim mi ne deyir? Deyir eve. Akşam gelir. Hardadır bu cındır? Yuxarda yaygın. Tapdım tapdım. Harda? Soğum. Ne? Ne? Hardadır? En yuxarda. Kreşada. Metal çıktın ora. Tahtların üstüne. Aa satıcıdır ki bu xiyar. Gel bunu götür, bunu götür. Aa, şey şkaf açtım. Gözde buna. Bunda gauz var, gauzu al. Qavuz nədir ki? Medkiti düzəltmək üçün. Hə, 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 hanı qavuz, qavuz hanı. Uyda, bunu... Sən desin aldım, mənə qalmadı, yox qavuz. Dəqiq. Gel, gedə evə. Gedə evə bu Raisin yanına. Gel Raisin yanına gedək, işsən. Yıxla, şey, oyunu da bitirək. Qazdan yox da aday. Getdim mən. Hardan gedirdik? Ay bla, yenə biri çağırır deyəsən. Hardan getdin ora? Pox yer ölsün. Hardan getdin ora? Ay xəritədə baxdan nöqtə qoymuşam. Gel bura, aç sağ ol. Job's done. Now it's time to back to Rice and get that. Aa, tapanca da var bu oyunda. Göt adam da. But as I have established, I am not unreasonable. Do all that I ask of you and I will give you not one but two crates of antazine. All right, fine. What do you want me to do? This will be different. Ola zombinin qanı ekranımda axır. Eynə. The imposing of one's will, the creation
of one's own rules. That is what makes a man. Do you live by your own rules, Crane? Or are you merely someone else's puppet? I believe I know the answer. Allah bu xiyarın danışığına qulaq assan heç düzündə nə. Aha, ye şeydi, dedi nə olduğumuzu. Nə dedi? Deyir, mən bilirəm ki, sən təkcə ondan işləmirsən. Ha, ay, ay, bilirmiş hə, oğraş bilirmiş hə. Gəl bir sən ağır hə. Burada yatmağı yer var. Tak. Kanka? Karin. The task at hand is as easy as can be. You simply have to make a few pickups from Alamın hesabı ola mı? Which ones? The first is Jafar's wheel station. Deyə get cavab gətir. Dönər. Dönər atı gətirdinin. I'm sure you can be convinced. Gedib zombidən kasıb gətirirsən. İnansan ağlımdan keçəni dedin, oxudun. Allah yeyə bilət. Ya da Allah haqqı bir şey belə işlədirlərsə elə eləyərəm. Aa burada hə, polis tamam. Polis baton var. Polis baton nədir? Bir dən gözə görüm qaz nə idi yalmansa. Yə bilə. İlk yardım. Aa qazlı bez var. Alanda gedirik. Oo göbələk yığırdıq. Ha. Göbələyin birini 100 dollar alırlar. Ana ana. 1700 dollar cibimə qoydum brat. An. Nə qaydı? 1700 dollar qoydum cibimə. Bildim ki göbələklər hansı idi? Hala göbələk yığmırdıq, deyirdim sıçan göbələk, sıçan göbələk bax. Mən yetirəm. Hə, 20 dənə. 10 dollara deyir axı. Səndə oyda, məndə limited offer yazmışdı o. Bəlkə Allah sell elə, sell, sell. Sualtı algı nədir amma? Aa, səndə başqasıymış onda limited offerdə. Bəyax məndə doy deyə bilək. Göbələyi ver mən onda şey eləyim. Ver göbələyi mən şey eləyim. Satım. Necə verim? Necə verirəm sənə? Drop eləyirsən. Sumkada. Ha. İndi hardan tapacam? Hardasan? İndi gör. Burdayam da bax gözlə. Həbsini burax. 20 dənə. Qəşəng. 1000 dollar. 1000 pul yox, 2000 eləyir. Oy bula, mənim 1000 ver, 1000 sənə qal. Gözdə, hardasan ha? Gəl bura. Təsəzən pulu atırsan, pulu atırsan. Zumullar götürürlər. Sən öl. Neçəni səviyyəsən? Götür. Qəşəng. İnsan səviyyəsən. Mən, nə bilim, səviyyə haradadır burada. Çox səviyyəliyəm amma. Aa, gözlə, bir dəqiqə, bir dəqiqə. Məntiqə bax, məntiqə bax. Məndə görə nə şey eləyir. Sualtı algı bitkisi. O nə damıq? Yoxdur da, onu götürməmişik. O dünyanın xərtənin o bir başındadır. Gəl bir dənə save eləyək, gedək, yataq. Save eləyək, hayır.